Xoş ov qatı Sultan İstirahət Mərkəzi, VIP Dental, Turşlu Ailəvi İstirahət Mərkəzi və Köklü Sazı Sazəvi təqdim edir. Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Həftə içi 5 gün kanalların lideri Lideri TV-də Teleməkanın ən reytingli verilişi Xoş Ovqat. Bugün isə istədim ki, açılışda, həftədə bir gün açılışda bu gözəl yeni yetimə bu bizim balalarımız, bunların hər biri bizim gələcəyimizdir. Bilirsiniz ki, aşıq sənəti Dədə Qorquddan bizə miras qalıb, bugünkü günə qədər də qorunub saxlanır aşığımız və muğamımız. Bu hər zaman buna daha çox diqqət ayırmalıyıq və böyük müğənnilərimiz də var. Onlar ancaq muğam oxuyanlardır və aşıqlardır. Aşıq muğam oxuyandır və bugün yeni yetmələr tələbələrim bir qismi buradadır. İstədim ki, açılışda gözəl bir ifa edək. Hazırsınız dostlar? Musiqilərimizlə bir yerdə klassik havalardan olan aşıq havası, dilqam havasını istəyirəm sizlərə ərmağan edək. Thank you.
Görürsünüz, maşallah olsun. Oxuyurlar və səhnədə də tamaşaçılara. Amma bəzi bizim yekə aşıqlarımız var, yekə əkəbükə aşıqlarımızdır, müğənnilərimizdir. Heç oxuyanda bu tamaşaçıya bir səcdə etmirlər. Bax, bunların hər biri... Necəsən, Bətür? Yaxşı. Bu çox istəyirəm də bu uşaq. Gəl mikrofonu gətir Sadiq. Bu Sadiqdir, nə bilim bu yekələ. Bunları gəlir uzaqlaşdıram. Bu yekələrlə nə işin var? Ha Sadiq. Ancaq mənimki nədir? Bala körpədə. Ha, sən ağıllı adamsan da sən. Bətür necəsən? O bütün mikrofonu da gətir. Yaxşı. Bək gəldim mən qorxdun. Mən də Sadiq Göçəli ilə mən burada oynayıram. Bir də gördüm kameraman oradan işarə edir ki, böyle bir də gördüm. Hardaydın? Niyə gecikmişsən qızım? Hı? Tanışıyorum da. Şehir bilsen. O bizim mikrofonda getir. Özünü təqdim elə görüm sən kimsən? Mən Betüləm. Sən Betülsən. Aşığın adı olar, Telli olar, Rəfiq olar, Küllü olar, Ulduz olar, Zülfi olar. Betül nədir? Betül adında aşıq olar bala. Bu müasir aşıqda. Sən mənim nəyimsən? Ürəyim. Aç da mikrofonu aç da yatıb hələ səs rejissoru aç. Nəyimsən? Ürəyimsən? Yaxşı, sən də mənim ürəyim. Sana da bir şey edir görüm. Mənim ürəyim. Məhəbbət sonsuzdur. Ömür isə qısa. Nə olar sədaqət əbədi qalsa. Kimin ürəyindən bir tel qırılsa. Mənim ürəyimdir. Mənim ürəyim. Nə üzlərdə, gözlərdə sevinc oxunur. Məhəbbət ürəkdən ürəyə qonur. Ürəkdən ürəkə. Gözələr gözündə atəş olur. Mənim ürəyimdir, mənim ürəyim. Nəbinin qəlbində min bir dilək var. Dilək var. Çələk toxunmaq, cür və çiçək var. Nə qədər dünya... Abala, çiçək yox, çiçək var. De görüm. Nə qədər dünyada sevən ürək var. Mənim ürəyimdir, mənim ürəyim. Bax, görürsünüz, əziz tamaşaçılar. Bu uşaq rus dillidir. Amma bunun biz nənəsi, babası, atası, anası sağ olsun. Biz bunu həmişə çalışırıq ki, bax, bunun milli dəyərlərimiz olan aşıq sənəti buna yönəldik. Gəl, sənin yenə. Allah sağlasın səni. Buyur. Amirxan Kəpəzli. Amirxan Kəpəzli, eşq olsun. De bir şey de sən de. İnsan odur, fikirləşib düz seçər. Kimlə gəzim, necə gəzim, harda mən? Uyğun olan yaldaşlarım özümə, danışanda utanmayım orada mən. Məclisə gələndə biləm yerimi. Niyə duran, görən kimi birini? Sazı belə tut, qoy üzün görsən. Nə danışa, nə də verəm sirmi. Cəhli düşüb məqlub olam orada mən. Gərək hörmət edim öz özümə. Danışanda səhrət qoyum sözümə. Qoşa barmaq, uzanmaya gözümə. Balıq kimi çırpınmayam torda mən. Təşəkkür. Bax, görürsünüz necə ustadın əmə deyir. Halal olsun. Əmirxan Kəpəzli. Ramin Qarabağlı. Eşq olsun, Qarabağlı. De görüm sən də bir şey. Ağa gözlü, nazlı dilbə, elindən xəbərin mi varmı? Dörd bir yanın baxca söyd, gülündən xəbərin mi varmı? Nə zaman ki, gəldim sizə, aşıq ələşkər bunun arvadına deyir. Qaşa gözə, zibilin çıxıbdır dizə, külündən xəbərin mi varmı? O vədə ki, gəlin oldum, qabırğası qalın oldum. Qaynanın... Oldum yox. Deyir ki, o vaxt, o vədəki gəlin oldun, qabırğası qalın oldun, qaynana qazalım oldun, dilindən xəbər... Deyir, anamı çərrətdə öldürdü da, yəni aşıqa Ələşkərin həyatı yoldaşı, əziz tamaşaçılar, deyir ki... Dilindən... Qulaq as, qoy gözlüyün. Deyir ki, mənə də bir tərifdir. Bu da deyir, nə tərifdir mi? Arvadı, qaynana, anamı çərrətdən öldürdün, o da onu tərifləyir. Sonra, danındır. Dilindən xəbərim varmı? Ələsgərlərlə çəkmə dava. Ələsgərlə də yox, ələsgərlə çəkmə dava. Ələsgərlə çəkmə dava, ariflərlə bax hesaba, cehizindir qırıqda va, malından xəbərim var. Təşəkkür, təşəkkür. Arvad da beş aslan gülləsi kimi o gün Göyçədən gəlir Kəlbəcərə, sonra Ələsgər gəlir yalvarır. Onu bir gün bu tələbələrimə öyrədəcəm bir maraqlı formada onu inşallah əziz tamaşaçılar sizlərə qulluğunuza da ərmağan edərik. Mehriban. Qaraçöplü. Gürcüstana salamlar Qaraçöplü. Necəsən Mehriban? Yaxşıyam. Şeir bilsən? Niyə? Sən ki, əlatısan, məktəbdə 5 alırsan, niyə şeir bilmirsən? Gündəliyinə ki yazıram sən. Dədə balesi. Sadiq Masallı, müəllimin sağ əli. De. İbtida ustaddan dərsim almışam. Ələst aləmində demişəm bəli. Həqiqətdən iki gözəl sevmişəm. Birisi Məhəmməddir, birisi Əli. Məhəmməd Əli köməyinizdə dursun. Buyur. Bax, əsl aşıq budur. Bax. Bax, bunun boyuna bax, bunun xununa bax, bunun geyiminə bax. De görüm, can. İmişli rayonuna dədəmə. Salam göndərsən, İmişli rayonuna dədən anana.
De görün. İmişli rayonuna salamlarımı göndərirəm. Sağ ol. Şey de görün. Mən də salam göndərirəm İmişli rayonuna. Nazlı canın axşam çağı göz dikmişdi yola sarı. Çin çin olub qıvrım tellər tökülmüşdü qola sarı. Aşkar baxma Arif duyar, ara vurar mərdi məzar. Ləblərinə şirəsi var, arı qonar bala sarı. Üzün göstər qəmər, qəmər kimi, açılmış təzə tər kimi, şəmşiri bir kəmər kimi, dola incə belə sarı. Dədə Şəmşir rəhmət ustadım Namiq Məhmədə təşəkkürümə bildirirəm. Can sağlığı biz öyrətdiyinə görə. Görürsən, o birər ismini demir, amma bu... Oh, halal olsun, əsl aşıq sən olasın da. Ağı Şınıqlı. Hə, sənə quzu kəsim, Şınıqda nə var, nə yox, ölüm? Nətərdir vəziyyət Şınıqda? Yaxşı. Şeir bilsən? Xey. Sən gündəlin gətirmirsən? Ki yazıram gündəlinə? Bax, bax, aşıq bir aşıq əli deyil əbi bu da, maşallah olsun bunu. Bu. De görüm. Nəsilli ələmdə. Yaxşı, de görüm. Zarafat eləmə, qurbanın olum. Bu dünya zarafat meydanı deyil. Qarışqa gelişir, rahat gelişdir. Bu meydan köhlən at meydanı deyil. Oynadıb çox şey, umar oynama. Etsə də dünyada oynama. Sən bu qumarbazla qumar oynama. Zarafat gəlməsin sənə bu dünya. Kimin şeiridir o? Zəlimxan Yaqub. Ay, soğur. Şeiri ox deyəndə demək lazımdır ki, şeir gözəl şairimiz Zəlimxan Yaqubundur. Zəlimxan Yaquba rəhmət, əziz tamaşaçılarım sizlərə sağlıq. Aşıq belə deyər, sən. Mən Nihat Rüstəmov. Bəli. Hə. Yox, dilim boğaz. Hə, də görüm sonra. Şeir bilsən? Niyə? Bir ben şey bilmirsən. Ay pipi qan xoruz, ala bula boş keçsə onu da bilmirsən? Yox. Hə, bax bir də gəlməsəz, gələn dəfə siz mən gündəliyinizə keçəcəm. Gəl görüm. Gəl bura gör. Gəl bura gör. Gəl görüm. Gəl görüm, tez ol görüm. Sən hardasan bala? Özün gəl, səssiz gəl. Gəl görüm. Gəl görüm. Sən o bəzi xalq artistləri zat olur da, o müğənnilər zat olur, verişin sonunda zat da gəlirlər. Sən dolardansan, 4-5 dəfə evrə çıxdın, ulduzluq edirsən. Şahin bədəli. Bəli, çıxı da cübünü. Niyə gec kimsən? Profqaydı. Nə idi, tıxac var idi? Bəli. Şehir bilirsən? Bəli. Yaxşı, de görür. Aşıq olub diyar-diyar gezənin, əvvəl başda pür kəmalı gələçdir. Oturub durmaqla ədəbin birə, mərifət elmindən... Mərhət ilmindən dolu gərək. Dolu gərəkdir. Yaxşı. Danışdığı sözün qiymətini bil. Yaxşı. Bilmirsən? Danışdığı sözün qiymətini bilə. Yaxşı, get. Get. Biraz yaxşı öyrən. Biraz beləsən də verişə gecikəndə belə doğru şeiri də belə öyrənirsən. Deyir, balaca uşaq deyir o bələyindən bəllidir ki, bu yekələndə nə olacaq? Təbii ki, bunlar gəncdirlər, əziz tamaşaçılar. Görürsünüz, bu sözün əsl mənasında bunlar biraz bəziləri şeiri bilir, bəzi amma gəl bura, dur burada, sən də dur burada. Amma biraz görürsünüz, bu 7 yaşı var. 7 yaşında bu kişi hələ 6 yaşı var. 6 yaşında necə məşallah olsun. Deməli bu doğulanda aşıq doğulub. Hə, Salih xanım. Belə siz də Kökürə Saz Evinin üzvü olmaq istəyirsə, dostluq günə tətilinin yanına gələ bilərsiniz. Hətta orada sazların satışı da var. Özümüz öyrədirik, özümüz də təmannasız efir məkanına çıxardırıq. Bugünkü qonaqları mən sizə təqdim edeyim. Kesin gəlin uşaqlar arxa. Bugün kimlər var? Bax, bax, bax. Gözəl müğənnilər, xanəndələrimiz və gözəl aşığımız. İlk öncə gənclərdən başlayaq. Hər zaman biz gənclərə dəstəyik. Muğam müsahibəsinin diplomantı. Göyçəli, qələm Qocamanova, Mənsum əlimin tələbəsidir bildiyimə görə, deyir Göyçəliyə nə durmusan Göyçəliyə, hər kimə söz desən də aşıq sənətində söz demə Göyçəliyə, halal olsun, söz demə muğamda da heç kəs söz deməsin qələm Göyçəliyə. Xoş gəlmirsən qələm əzizim, gənc xanəndəsən, muğam müsahibəsində diplomantısan, uğurlar sənə. Mikrofona danış qadam, yəni belə mikrofona danış. Mən də salamlayıram, çox sağ olun bugün məni. Verilişinizə dəvət elədiniz. Bizə baxan bütün tamaşaçıları salamlayıram efir qarşısından. Mən burdan müəllimimi salamlayıram. Kimdir müəllimləri? Dəyərli ilk müəllimim Siyavuş Mehdiyev olubdur. Mən onu qeyd edim ilk öncə. Salamlayıram. Burdan salamlayıram. Mən Bülbülcan adına Şuşa məktəbini bitirmişəm ilk öncə. Sonra muğam müsabiqəsinə qatıldım. Oldum Mənsum müəllimin tələbəsi. Bah, nə gözəl. Dəyərli sənətkarımız. Salamlayırıq Mənsum müəllim. Salamlayırıq burdan Mənsum müəllimi və Təyyar Bayramovdan mən dərs almışam. Allah canlarını sağ eləsin.
O görək burdan də görək necə oxusun. Muğam müsahibəsində gözəl oxuyurdu, hər kəs səni tanıyırdı. Sevindi. Bu gün də yəqin ki gözəl ifa edirsiniz. Tüm müəllimlərimi burdan salamlayıram, öpürəm. Təşəkkür. Çox sağ olun. Təşəkkür edirəm. Mənim bir dostum da var burada. Bu xanım mən xətrini çox istəyirəm. Paxıllıq deyilən o bir insan xoşbəxtdir ki, onun paxıllıq yoxdur onda. O da bax bizim gözəl müğənnimiz, həm müğənnidir, həm xanəndədir, o da Mənsub müəllimin həm aparıcıdır, həm bu kanalda, həm digər kanalda vaxtı ilə bir çox layihələr aparıb, verişlər aparıb. Bu gün də çəkil öz kənarda, maşallah pulunu qazanır. Vüsalə Rəzova, mənim əziz dostum. Çox sağ olun Namiq müəllim, təşəkkürümü bildirirəm, var olun. Və mən istəyirəm ki, bu canlı efirdən öz təşəkkürümü bildirim sizə. Doğrudan da bir sənətkar xoşbəxtdir ki, əgər o özündən sonra davamçılar yetişdirə bilirsə. Bəli. Körpə uşaqları canlı yayıma yəni çıxartmaq və onların əlinə mikrofon vermək, mən yəni bir aparıcı illərlə aparıcı işləmişəm. Mən bilirəm ki, nə boyda məsuliyyət götürmüşsünüz siz çiyninizə. Görürsünüz də necə əsəbləşirəm. Bunları evdə bir uşağı öyrədə bilmirsən, amma bu boyda uşaqları bir gecikir. Məsuliyyəti Namiq müəllim üzərindədir və mən istəyirəm fürsətdən istifadə edib əziz dostum, sizin sənətinizə verilən o diqqəti mən gördüm və paylaşdım. Bizim sənətkarımız, bizim dünya şöhrətli sənətkar. Bəli, dünya şöhrətli sənətkarımız Zeynəb Xanlarova sizin haqqınızda öz xoş fikirlərini bildirdi. Mən onu gördüm, çox sevindim. Sizi təbrik edirəm. Var ol, siz çox xoşbəxt bir insansınız. Xoşbəxt sənətkarsınız ki, sizə böyük bir sənətkar qiymət verdi. Bəli, əl çatmaz bir sənətkarımız qiymət verdi və təşəkkürümü bildirirəm. Öpürəm mən səni, Vüsalə, əziz dostum. Var ol, sən dəyərli insansan, onu düz sən paylaşdın. Bəzilər var idi ki, bizim o muğam oxuyanlar var, yeni yetmələr. Özüm ispisan atdım ha onlara. Mənim neydi, qəsn atdım ki, görüm. Bəzilərinin içində belə böyük-böyük qurtlar var. Heç demədi ki, təbrik edirəm. Amma sən sağ ol, onu dərhal götürdün, paylaşdın, minnətdaram sən. Ona görə sən bizim əziz dostumuzsan, minnətdaram. Və yenə bizim Lidiya TV-nin yetirməsi, burada o vaxt aşıq yarışması var idi. Orada elə bir neçə aşıqlarımız var idi. Onların içində bu da xanım, xatın, gözəl aşığımız Rəfiqə Göyçəli. Bax, görürsən, Göyçəlilər yığılıb bura, bir dənə Salyanlı var, Salyanlı. Bilirəm, şir, böyük aşıq pənah bəs eləyir də. Çox xoş oldu ki, yəni öz yerimizdən eyni səhnədə. Və bu Salə xanım. Bəlkə yeri parası yedir. Can, var ol Nəzim. Rəfiqə, buyur Əzim, xoş gəlmişsən. Sənin də xətrini çox istəyirəm. Əziz dostumuzsan. Allah razı olsun, var olasınız. Mən də sizə təşəkkürümü bildirirəm ki, bu gözəl baxımlı verilişinizə yenidən məni dəvət eləmişsiniz. Çox sağ olun, var olun. Təşəkkür. Həmçə uğurlarınız bol olsun. Təbii ki, sizin uğurlarınıza biz də sevinirik. Var olasın, bilirəm. Təşəkkürümü bildirirəm. Əziz tamaşaçılar və dəyərli musiqiçilərimiz, Xoşovqat instrumental ansambl, rəhbər Rafiq qardaşım və dəyərli musiqiçilər, hər birinizə var olun. Bax, istədim ki, elə veriliş bunlar saz əlində bir burada dursunlar. Məncə gözəl bir səhnəyə daha da gözəllik verirlər. İndi isə Zabir, çox üzr istəyirəm və lider komandasının reklamların artıq 5 dəqiqə vaxtına girmişəm. Reklamsız sizin düşməniniz olsun. Reklamlardan sonra buradayıq. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası.
Təşəkkür gözəl musiqiçilərim, var olun. Günü gündən gözəlləşir bizim Sumqayıt şəhəri. Namiq mənan salam deyirəm dostum. Bizim bu gözəl musiqiçilərimizin də əsəriyyəti Sumqayıt şəhərindən gəlir Bakı şəhərə. Bakı ürəkdir. Sumqayıt da gözdür, qaşdır, bax belə deyim də. Belə, dostlar, bugünkü qonaqları mən sizə təqdim elədim. Mehriban, sən iddialısan, ha? İndi gəl Müslənzanın yanında əyləşsən, ha? Necəsən? Yaxşıyam. Bəşi, sən məsələn bəyəx məktəbdə əlaçısan. Neçə yaşın var sənin? 13. 13 yaşın var, maşallah. Yaxşı məktəbdə əlaçısan, sən də görsən bu fəxri qonaqların sırasını dəyiləşdirdim. Çünki bunlardan sən böyüksən. Amma gələn dəfə gələndə bir də şey deməsən, səni mən... Təzə, 5-6 aydır. Belə, bizim sənin ulduzun, dostlar, 9 yarışmamızın sesimi gedir. Gözəl səs olan müğənnilərimiz, musiqiçilərimiz, virtuoz musiqiçilərimiz qoşula bilərlər. Hətta, belə deyədim, orada şiir deyənlər də, bədii qiraətçilər də qoşula bilərlər. Efir boyu bizim əlaqə nömrələrimiz gedir. WhatsApp vasitəsilə oxuyun, mənə atın və biz də sizlərə burada şərait yaratmışıq. Lider TV-nin rəhbəri sağ olsun ki, və mən... NF Production sağ olsun ki, sizlər üçün bu şəraiti yaratmışıq. Gəlin, qeydiyyatdan keçin. Burada gözəl sənətkarlarımız Müsif Kürsün dəyiləşir. Xalq artistimiz Temur Mustafayev, xalq artistimiz Sabir Əliyev, əməkdar artistlərimiz Cavanşir Məmmədov və Rəhlə xanım Bəndəliyev. Elə gözəl sənətkarların qarşısında oxumaq məncə daha gözəldir. Evdə oturanda siz kim tanıyacaq, heç kim. Mən bildiyimə görə bu Salə Rəzova yeni bir mahnı yazdırmışsan. Əslində o mahnının klipi çəkilib, neçə il bundan qabaq. Sözləri mənimdir, özümə aiddir. Musiqisi isə Rəşad Bağırovun da, aranjman da Rəşad aiddir. Sadəcə olaraq ki, Instagramda o qədər onu istədilər ki, mən də onları istəyirəm onu, əgər imkan varsa. Sonra təbii ki, canlı ifa edəcək. Bəli, bəli, buyur, gəl meydənə. Hava da yağışlıdır, romantik. Bəli. Gəlsin bu Salə Rəzovadan gözəl bir mahnı. Məhəbbətim onu unutmur, axı mən
Təşəkkür Vüsalə Rəcova. Gözəl bir mahnı idi. Bizim Surxay Əliyev jurnalistimiz, dəyərli jurnalistimiz Vüsalə xanımı deyir, salamlayıram və oradakı qonaqları salamlayıram. Vüsalə xanım mahnıları çox gözəldir. Biz də Surxay Əliyev başda olmaqla əsli peşəkar jurnalistlərimizi salamlayıram. Namiq müəllim, bizi bir çox yerlərdən izləyirlər. Bilirsiniz, dünyanın hər yerindən izləyirlər. Bu dəqiqə Yekaterinburqdan bibim izləyir. Sonra bizim Naxçıvandan dostlarımız izləyirlər. Məni sevən hər kəsi öpürəm, bağrıma basıram və mənim bir xalam var ki, o da əyləşib bu dəqiqə televizorun qarşısında. Onu da öpürəm, bağrıma basıram. Xalam, xalam, xalam. Adı nədir xalanın? Xalanın adı nədir? Hal-hazırda bu dəqiqə Təranə xanımdan Sevda xanım əyləşib mənim. Salyana baxırlar? Yox, yox, onlar Bakıdadırlar. Bakıdan. Xalaları salamlayıram. Xalalar, bibilər, nənələr, yaşlı insanların hər birini əlindən öpürəm. İnan Allaha mən verişdən çıxanda efir... Usta deyirlər, Namiq müəllim, cavan xalalardan hamısı. İndi, maşallah, indi heç yaşlanan var ki. Yox, ümumiyyətcə... İndi bu... toylara gedirik, maşallah, qaynanalar gəlir cavan-cavan. Maşallah olsun. Qızlardır, maşallah olsun, yo, hamısı gözəl. Mən onu demək istəmədim, əzizim. Allah sən sağlı versin, sənin xalan cavan ola bilər. Amma ümumiyyətcə, bizim verişdən çıxandan sonra mən bəzi insanlar var, 70 yaşında, 75 yaşında, 80 yaşında, ağbisi, onların o xoş sözlərini eşitmək insana daha da ruh verir və Aşıq Fürdün Göyçəli salamlayır, o da Aşıq dostumuzdur. İndi mən istərdim ki, bizim gənc, neçə yaşın var sənin? 19, hələ gəncdir, bizim adı da maşallah olsun, qələm. Qələmin həmişə it olsun. 28-i, ucə 19 olur Allahın köməkliyindən. 28-i inşallah adı günümdür. Mən çox istəyirəm bu qızı. İlk dəfədir bizi riyadı görəm. Niyə? Gözəl öz rəqsəsindən danışır, gözəl danışır. Mən xoşum gəlir. Çox sağ olun. Səmmi insanım. Siz də səmmisiniz. Çox sağ olun. Lazım. Gəl meydana səndən gözəl bir canlı bir ifə işləyəcəyik. Ay bülbüllər, Seygah, dalınca da Qarabağ şikəstəsi. Maşallah olsun. Sol, bəli.
şəhra gözüm anay Çox
Təşəkkür qələb, səsinə ürəyinə sağlıq. Çox gözəl, çox gözəl, gənc olmasına baxmayaraq, məncə hər şey öz yerində, abırı, ismətli, gözəl, ədəbli bir qızdır, bir gəncdir inşallah. Bizim əzimiz də qoşuldu, məncə. Aşıq telli borsalı deyənə yağın aşan əziyanı. Nə qədər yağ aşdı, yağ olsun. Mənim sizə şahdı da, həqiqətən xoşdu. Gördüm ki, mən heç vaxt ümumiyyətlə müdaxilə eləməyi sevmirəm. Gördüm ki, qələm özü dəvət edir. Gözəl, hələ. Gözü ilə çağırır, gəl, gəl, gəl. Mən də dedim, gəlim də çağırır. Bəli, ekspront oldu. Gördüm, oxumaq həvəsi var. İstədi oxusun, dedim, gəl oxuyaq. Maşallah, maşallah. Uğurlar, gözəl, əziz tamaşaçılar. İndi reklamlardır. Reklamlardan sonra Aşıq Rəfiqə Göyçəri deyir ki, bir qəhrəman havası oxuyasam. Bax, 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 qəhrəmanı. Reklamlar. Təşəkkür, yeni qoşulan tamaşaçıları salamlayırıq. Aşıq Qələndər zəh vurmuşdu ki, salamlayıram oradakı. Ən çox da deyir, bütün qonaqları salamlayıram, deyir, balaca aşığı, balaca aşıqları deyir, öpüb bağırıma basıram. Aşıq Qələndər gözəl aşıqlardan biridir, hər bilirsiniz ki, salaxoy aşığımızdır, Aşıq Ələsgərin davamçısıdır. Sağ ol, Aşıq Qələndər, mən də səni salamlayıram. Mövsüm dostumuz var, Lasınlıdır. Bir çox insanlar var, təbii ki, olan hamısının adını çəksək, veriliş məncə qutarar. İndi mən istərdim ki, Xoşovqat instrumental ansamblından bir dəqiqə Köklə Saz evindən danışım. Bilirsiniz ki, saat yarım gündə efir aparmaq, bu indiki bir çətin dövrdə çox çətindir. Verilişimizin sponsoru elə mənim rəhbərim altında olan Köklə Saz evidir. Artıq 1-3 aydır bu verilişi öz şəxsi Köklə Saz evinin sponsoru ilə həyata keçiririk. Tələbələrimizin sayı çox olsun, büdcəmiz çox olsun ki, biz də istedadlı gəncləri efirə çıxarda bilək. Hətta Köklə Saz evində sazların satışı da var. Görürsünüz, əziz tamaşaçılar. Baxın, bir dənə çəkin bunları, zəhmət olmasa kameramanlar. Hamısını. Bunların hər biri bizim gələcəkdə yetirməmiz, gələcəyin aşıqlarıdır. Bunlar bizim yetirmələrimizdir, bir qismi də getdi. Məncə, bəzi insanlar var, elə yerində addımlayırlar, elə bəzi aşıqlar da var, müğənilər də var, ay mən belə mən, amma bizim konkret gördüyümüz iş göz qabağındadır. Öyrədirik, özümüz də təmannasız efir məkanına çıxardırıq. Buna görə yaşasın Enfi Production və Köklə Sazı Saz Evi. Aşıq Rəfiqə Göyçəli. Göyçəliyə nə durmuşsan, Göyçəliyə. Hər kimə söz desən də söz demə. Ha, Aşıq Rəfiqə Göyçəliyə. Gəl, Kərəm gözəlləməsi. Sonra dalınca da bir gözələ vuruldum. Onda qələm. Sən də gəlib qoşularsan.
Seyid haradadır? Seyid edən biraz bu istiriniz xodunu alsın. Arada adamlar mürküləyir. Biraz nəsə bilmirəm, nəsə istidəndir. Nədən irəli gəlir? Arada görürəm ki, çöl soyuqdur, məşallah, çəri istidir. Bəzi halda görürəm ki, biraz... ya yuxu gəlir, ha? Yatırsınız uşaqlar siz də, ha? Belə, məncə pis ifa deyildi, canlı ifalar hamısı gözəl olur, amma təbii ki, ekspront ifalar idi, bunlar əslində rəfiqə də gecikmişdi, biraz vaxtında gəlib məncə məşq eləsələr daha gözəl olar, çünki ekspront ifalar olanda ilk, bizim Allah aşıq İsbəndəri rəhmət eləsin, bizim qədəbi aşıqların... Mən elə gəlir ki, məşqsiz olsa belə, yaxşı alındı, mən əslində aşıq mənası heç oxumamışdım düzün desəm də, amma oxudum. Uğurlar, səndə ki belə hansı ki idealıq var, məncə gözəl. Sağ olun, çox sağ olun. Allah aşkı səndərə rəhmət eləsin. Bizim Gədəbəy xalq aşıqlarının rəhbəri idi, hər kəs tanıyırdı, prezident təqaüd alırdı, gözəl bir ustad, əməklər mədəniyyət işçisi idi. Bu, hər zaman təsəvvür et, bir dənə aşıqlar və yaxud da Muğam oxuyan Məlsum müəllim və yaxud da Arif Babayev digərsə, bir dənə səhnədə çıxıb bir mahnı oxumaq üçün, bir mahnı oxumaq üçün... Təsəvvür et ki, bunlar ən azından bir ay məşq edirlər, bir 15 gün, 20 gün məşq edirlər. Bu ifalar təbii ki, ekspront oldu. İndi mən istərdim ki, bir... Bizim Müsalə Rəzədovadan da canlı bir ifə işləyək, 4 dəqiqə, 5 dəqiqə əzim, siz də bir canlı bir ifə edin. Çünki bizim verişin özəlliyi, gözəlliyi ondan ibarətdir ki, hər kəs bizim verişi canlı ifalara görə çox sevir. İndi sizdən də bir canlı bir ifə işləyək, musiqilərimizdən bir yerdə. Amma mən sizdən xahiş edirəm ki, ritmin biraz səsini çox verin. Ritm biraz yaxşı olsun, gözəl olsun. Ritm gözəl olmalıdır. Buyurun. Bulaq başı toz olan, bulaq başı toz olan, üstü olan qız olan, səni yanasan ayrıq. Əyil dəsmala götür, əyil dəsmala götür, mən götürsəm söz olan. Gəl bölək, hər şeyi öz aramızda. Bölmək mənə düşsün, böldürmək sənə. Ataq bu dünyanın dərdi qəmini, gülmək mənə düşsün, güldürmək sənə. Gəl dinlə səsimi xoşavaz kimi.
Gül asın eşkimiz bahar, yaz kimi. Nə zaman istəsən, bax belə telli saz kimi. Ötmək mənə düşsün, ötürmək sənə. Sən Polad oğlundan kövrək qəlb istə, Rəşid Polad oğlu. Sən Polad oğlundan kövrək qəlb istə, gözü yolda qalıb, qulağı səsdə. Nə zaman istəsən, ax sünən üstə, ölmək mənə düşsün, öldürmək sənə. Ölmək mənə düşsün, öldürmək sənə. Elə göz oldun ki, coşdum, buyur əzim. Çək naz ətəyindən əli, çəksə də hicran, eylər canını canana qurban. Vaxt etsin zaman keçsin vəfasız belə olsa. Vaxt etsin zaman keçsin vəfasız belə olsa. Əvvəlki məhəbbətlə Süleyman səni istəyə. Ya Salə Rəcova, gözəl, gözəl əzim, gözəl. Təşəkkür, çox gözəl. Canlı ifalar olanda gözəl olur. İnşallah mən tamaşaçılarımızla sağollaşıram. Özünüzdən müğayət olun. Liderə baxın ki, siz də lider olasınız. Sonunda istəyirəm ki, yenə bir qələm. Qələm və rəfiqə. Gəlin, bir gözəl bir aşıq mahnısı var. Nar ağacı, nar çiçəyi. Bilirsiniz də yəqin ki, onu? Hə, onun adı... Bəli, onun adı musiqçilərimiz. Biraz ürəklə və səs rejissoru. Gözəl. Səslərini məni çox gözəl edin. Bir nar ağacı, nar çiçəyi, Nəbi Xəzirinin Aşıq Ülkər oxuyub onu. Çox gözəl bir mahnıdır. Oxuya bilərsiniz. Bilmirsiniz aşıqlar? Aşıq rəfiqə, bilirsən? Mikrofonu götür, gəl əzim. Gəl.